Yaxşı motivasiya tap. Başqa motivasiya tap. Deyirəm ki, Allah bəyənir insan işə çıxsın, getsin, işləsin, qazansın, xərcləsin. Mən Allahın sevdiyi işlə məşğulam. Onda işdən də yorulmayacaqsan. Qazanc olsa da, eyni halda olacaqsan, olmasa da. Bunun üstünlükləri var. Yox, sən Allaha xatir işə getdin, sənə pul vermirik. Elə bir məntiq var. Artıqlaması ilə verir, amma bunun xeyirləri də var yanında ki, verməyəndə də narahat deyilsən. Onsuz da sən kafir də olsan bir gün qazanmayacaqsan mömin də. Fərq nədir? Kafir məyus olur, mömin rahat. Amma gələn ruziyə təsiri var, əksinə artırır. Sən ona təvəkkül elə çıx həvəsinə, dinən Allah xoşlayır ki, mən işləyim, qazanım, xoşlayır. Qazanan adamlar xoşlayır. Mən də bunun üçün gedirəm, iş alacağam. Orada həm maddiyyat qazanacaqsan, həm mənəviyyat. Mən sizə bir qayda deyim, dünyovuzu zahidli ilə təmin edin. Dünyovuzu dünya pərəsti ilə yox, dünya rəğbətsizli ilə dünya qazanacaq sizi. Yenə də xeyir özünüz olacaq. Dünya qazanmağın da yolu budur. Sən əsir olma, sən əsir olacaq. Hərisli ilə dünya qazanların dünyası olur, qazananların. Amma dərdsəri də çox olur. Onlara gələn dünya dərdsər gətirir. Quranın bir ayəsi ilə zahidliyi tərif edib, sözümü yekunlaşdırıram. Quranda bütün imamlar bizə deyib, Peyğəmbər əhl-i beyt deyib ki, Quranda iki cümlə var ki, zahidliyi bu iki cümlədədir. Quran iki cümlədə Allahın möcüzəsidir, bax bu kitabın. Buyurur ki, لِكَيْلَ تَأْسَوْ عَلَى مَا فَاتَكُمْ وَلَا تَفْرَحُ بِمَا آتَكُمْ Bir zahidliyi bu iki cümlədədir. Nə deməkdir bu? Əlindən gedən şeylər üçün təəssüflənmə, əlvə gələn şeylər üçün sevinmə. Buna deyərlər zahiddir. Bu iki cümlədir. Gələndə sevinsən, gedəndə kədərlənəcəksən. Bəs nəyə sevinək onda? Gələndə sevinmə, gedəndə. Bəs nəyə sevinək? Özvə layiq səbəb tap sevinməyə. Sevincü və insansan, özvə layiq səbəb tap. Bir dənə sizə söz deyim, bunu da yadda saxlayın. Allah bizim sevinməyimizi istəyir. Bunu yadda saxlayın. Allah istəyir, biz sevinək. Bəs niyə bəzi yerdə deyir ki, filan şeyə sevinmə? Çünki bəzi sevinclər var ki, o sevinc olsa mütləq qəm də qarışacaq ona. Bunun gəlməyinin getməyi də var axı. Gəlməyinə sevinsən, getməyinə kədərlənəcəksən. Getməyinə kədərlənəcəksən deyə deyir sevinmə. Əsas sözü budur ki, kədərlənmə. Kədərlənmə. Çünki sevinəndə kədərlənəcəksən. Sevinmə deyir, deməli, kədərə müqəddimədir deyə deyir sevinmə. Başa düşürsünüz, bu çox qiymətli söz oldu ya, bu çox qiymətli sözdür. Sən demə, Allah harada sevinmə deyir, o şeylərə deyir ki, onun sevinci sənə narahatlıq gətirir. Bəs necə eləyək həmişə sevincəyə halda olaq? Allah belə istəyir, bəli. Ola bilər, bəli. Sadədir, aradan getməyən şeylərə könül bağla ki, heç zaman getməsin, sevin, kef elə özün üçün. Kimin sən sevincinlə nə işi var? Allah elə istəyirsən, hər an sevinəsən. O yerdə ki, deyir, sevinmə, deyir ki, çünki müvəqqətidir. Bunu indi sevinməyin burnundan gələcək, axı, niyə mən istəmirəm sənin burnundan gəlsin, sən narahat olasın. Biz deyilə bilir ki, Allah deyir, sevinmə. Əksinə, hədisdə var Allah zahiddir, ona görə deyir insana ki, insanın qəlbi aram olsun, hazırlığı olsun ki, bir insanla danışmaq mümkün olsun. Qulağı işitsin, Allahla bir münazat eləyə bilsin, Allahın sözünü işitsin, Allahla danışaq. Qəlb aram olsun ki, yatsın onun hakiki ki, bir ibadətdən də zövq ala bilsin, diqqəti də Allaha yönələ bilsin. Evə gəlmirsən, kitab oxuyursan, uşaq alır əlindən atır. Telefona baxırsan, alır, atır. Televizor yandırsan, söndürür. Ay bala, nə istəyirsən məndən? İstəyirəm, bunları qoyasan kənara, mənə oturub söhbət eləyəsən, mənə diqqət eləyəsən. Allahı uşaqla müqayisə eləmirəm, mövzu aydın olsun deyə deyirəm. Allah da demir ki, qoy qırağa. Allahın fərqi bundadır ki, Allah deyir, məşğul olur, qəlbin mənə olsun. Qəlbindən çıxart ki, bir oturaq danışa bilədi, yox, sözümü eşitmirsən, sən qulağın kardır. Qəlbindəki bu təlatüm imkan vermir, oturaq bir kəlmə danışaq, bir münacat eləyəsən, zövq alasan. Qəlbin mənimdir, onu başqasını doldurma, bu mənimdir. Bunun da xeyri sənədir. Əla bi zikrillah tətməyinül qulub, qəlblər məni yad eləməklə aram olur. Yad elə ki, aram olasan. Bundan bir nəticə də çıxarda bilərik. Zahiddi, yəni azadlıq.
azadlıq gələndə, azadlıqdan danışa bizə, zahidlikdən danışma. Amma zahidlik elə azadlıqdır. İnsan ki, bu qədər azadlıq, azadlıq deyir, azadlığın ən böyük düsturu zahidlikdir. Yəni, bu azadlıq haqqında müasir dünya danışmır. Azad ol, ürəyindən çıxart hər şeyi, azad ol, rahat ol, heç nə sənə yük olmasın, əsl azadlıq budur. Ey bülbülü qudsi, nə giriftarı qəfəssən. Bunu kim yazıb? Nəsimi. Sındır qəfəsi tazə gülüstan tələb eylə. Bu, bütün klassik ədəbiyyatımızda bu azadlıqdan danışır. Bir qəfəsdə niyə giriftar olmasan? Sən qəfəs sənin yerin deyil. Azad el özü, özündən azad ol. Həmmam Təbrizi deyir, morği bağı mələkutəm niyəməz aləmi xak. Çəndruz qəfəsi saxtəyənd əz bədənəm. Deyir, mən mələkut bağının bir quşu kimiyəm ki, bir neçə günlük bədənimdən qəfəs yaradıblar. Bu qəfəsi sındır, özün özündən azad ol, onda azad nəfəs alacaqsan, azad yaşayacaqsan. Dünyadan azad ol ki, salamat yaşayasan, salamat öləsən dünyadan, azad ol ki, hikmətdən yaşayasan, oxumamış alim olasan, elm içindən qaynasın. Dünyadan azad ol ki, rahat nəfəs alasan, başqalarına sevinc bəxş eləyəsən. Ürəyin həmişə şad olsun, heç zaman qəm ürəyə və yol tapmasın. Çox gözəl bir xislətdir ki, bunun haqqında danışdıq. Əudu billəh minəş şeytanir racim. Bismillahirrahmanirrahim. İnna əutaynəkəl qəvfərə fəsallilə rabbikə vənxər. İnnə şənə əkə vəl əbtər. Sədəqəllahul aliyyül adim. Olunan xütbənin qəlblərimizdə təsirli olmasına, dünya və ahirətimizin abad olmasına, 20 yanvar şəhidlərinin, ümumən ölkə şəhidlərinin ruhlarına, şəhidlik arzusunda olanların da şəhidlik nəsib olmasına, Muhammed və Ali Muhammedə salavat deyək. Allahumma salli ala Muhammed və Ali Muhammed və əccil fərəcəhum. Bismillahirrahmanirrahim. Elhamdülillah, Rabbil aləmin. Və salatu və salamu alə Rasulillahil əmin. Həbibi ilahina və təbibi nüfusina, Əbül Qasim el-Mustafa Muhammed. Allahumma salli ala Muhammed, ala Aliyyin əmiril müminin, və ala Fatiməti Zəhra, və ala Al-Hasani və Al-Husayn, və Ali ibn Al-Husayn, və Muhammed ibn Ali, və Cafer ibn Muhammed, və Musa ibn Cafer, və Ali ibn Musa, və Muhammed ibn Ali, və Ali ibn Muhammed, və Al-Hasani ibn Ali, və Al-Hüccəti Al-Qaim Al-Mahdi. Allahumma salli ala jami' al-anbiya'i wal-mursalin wal-shuhada'i wal-siddiqin. Allahumma ighfir lil-mu'minina wal-mu'minat wal-muslimina wal-muslimat al-ahya'i minhum wal-anbat. Usikum wa nafsi bi-taqvallah. Bütün peyğəmbərlər bildiyiniz kimi insanları ilk növbədə tohidə dəvət edirlər. İnsanın dünyadaykən yaşadığı müddətdə ən böyük bəlası şirkdir. Allaha qoşduğu şəriklərdir. Bütlərə, mala, sərvətə, şəxsiyyətlərə pərəstiş eləməkdir. İnsanın ən böyük bəlası budur. Allahdan qeyrisinə pərəstişdir. Peyğəmbərlər insanları bütlərdən azad eləmək üçün göndərilib. Tək olan Allaha üst tutmağa çağırıb. Ərbabun mutafərriqun xeyrun əmillahul vahidul qəhhar. Həzrət Yusifin sualıdır bu. Deyir, müxtəlif rəblər yaxşıdır, ya vahid və qəhhar olan Allah? Çox dərin bir sual deyə bilirsiniz. İnsan qəlbi bir tam kimi yaranıb, bütöv kimi. Onu müxtəlif yerlərə parçalamaq olmaz. O bütöv bir məşuq axtarır ki, qəlbin bütövlü yaradan getməsin. Qəlb bir vahiddir, Allah da vahiddir. Qəlbin bütün enerjisi bir səmtə yönəlməlidir. Yüz yerə qəlb parçalanmamalıdır. Parçalanır deyənə pərişan olur, hədəfdən yayınır, hədəfdən uzaqlaşır. O bütlər ona görə pisdir ki, insanın bir ömür enerjisini sovurur, çıxardır, əvəzində heç nə vermir.
Ömürlər hədər olur onlara pərəstişdə. Bir şeyə pərəstiş eləyəndə adam bir sadə şeyi hesablayar. Nə alır məndən, nə verir qarşılığında. Bunu da hesablamır adamlar. 50 il ömür alır, nə verir? Barmaqla sayılacaq şeylər, axırda onlar da çıxır gedir. Ev verir, maşın verir, stul verir, nə verir? Nə verir, nə alır? Allah deyir, mənəm sənin müştərin, başqa özünə müştəri axtarma. Peyğəmbərlər bunun üçün gəlir. Bizə ünvan göstərməyə. Tək olan Allaha bağlananlar bütün xeyirlərə bağlanır. Bu bağlantı həm dünyanın, həm ahirətin abad olmasını təmin edir. Tək olan Allaha inanın, bu birinci mərhələ. İkinci mərhələ, elə ki, inandın, ondan əlaqə yarad. Ondan əlaqəsiz yaşama. Bu nədir? Bu da bəndəlikdir, ubudiyyətdir. Onunla hər an əlaqədə olmalısan, o Allahla. Yəni, hər an ona bəndə halında olmalısan. Adamlar var, Allah inanıb, qoyub Allah bir tərəfə, öz həyatını yaşayır. Bu inanmaq olmadı. İnan və onunla bəndə ol, onunla əlaqədə ol. Ona itayət elə. Üçüncüsü də təqvadır. Yolun təhlükələri də var, ondan qorunmaq. Yola ki, çıxdın bəndəli yoluna təhlükələr var, ondan özü qorunmaq. Peyğəmbərlər deyir, ittəqullah və ətiyoni. Təqvalı olun və mənə itayət edin. İtayət mütləq təqva ilə yanaşı olmalıdır. Tək olan Allaha inanmaq tohiddir. Gərək bu inamı həyatında cilvələndirəsən, həyatında göstərəsən. Tohid sənin həyatının hər saniyəsində hiss olunsun. Tohid belə bir şey deyil ki, namazda tohid yada düşdü, yox. Tohid əhlinin həyatının hər saniyəsi tohidi təqdim edir dünyaya. Hər saniyəsi. Bu sənin dünya və ahirət xeyrivədir. Peyğəmbər gələndə Məkkədə ilk sözlərindən biri bu oldu ki, fə inni qəd ci'tukum xeyrət dünya vəl ahirə. Ay insanlar, sizə dünya və ahirət xeyri gətirmişəm. Hardan gətirmişəm? Allahın yanına. Allahın yanına. Allah deməklə birləşin, xeyirlər qəlbinizə axsın, həyatınıza axsın. Bu insana deyirlər, Allah bəndəsi, Abdullah. Peyğəmbərlər hamısı belədir. Cəalnahum əimmətən yəhduna bi əmrina və əvhayna iləyhim fi'ləl xeyrat. Deyir, biz onları imamlar qərar verdik ki, bizim əmrimizlə hidayət edirlər və onlara xeyir işləri vəhy elədi və iqaməs səlah və ita əz-zəka, namaz qılmağı, zəkat verməyi onlara əmr elədi və kənu ləna abidin. Onlar bizim bəndələrimiz idi. Peyğəmbər birini tərif eləmək istəyəndə ən gözəl tərif nədir? Ən yaxşı söz bir haqqında demək, deyəsən, bu Allaha bəndədir. Bundan gözəl tərif yoxdur. Ən gözəl tərifdir. Təşəhüddə otururuq namazın təşəhüdündə. Peyğəmbəri demək istəyirik ki, peyğəmbəri qəbul edir. Nə deyirik? Deyirik, abduhu və rəsulu. O Allahın bəndəsi və peyğəmbəridir. Birinci bəndəliyini deyirik. Bəndəliyini deyirik. Özü deyirdi ki, fəxrim bəndəliyimdir. Mənim ən gözəl rütbəm budur. İzzətimdir. O qədər bəndə idi ki, Allah Quranda onun barəsində yeganə adamdır ki, abduhu deyir, adın çəkmirsə bilirsən, ondan danışır. Çünki Allah öz bəndəsini apardı Meyraca məsələn. Bəndəsini kimdir də suala ehtiyac yoxdur. Bəndəsini dedi, ad demədirsə, ondan söhbət gedir. Obri peyğəmbərlərdən dedi, abduhu Zəkəriyyə deyir məsələn. Bəndəsi Zəkəriyyə, bəndəsi filan. Bunun adının yanında Həzrət Peyğəmbərində ada ehtiyac yoxdur. Bəndə, yəni kam, abduhu, özü də bunu ariflər deyir ki, hunun bəndəsi. Yəni, hu Allahın cami sifətidir. Yəni, bütün Allahın sifətləri onda təcəllü edir. Abduhunun mənası budur. Bu, Müsələmə deyir, gecə yuxudan durdum, Peyğəmbər xanımı deyir. Gecə yuxudan durdum, gördüm ki, yoxdur Peyğəmbər otaqda. Çıxdım, gördüm ki, həyətin bir yerində xəlvət yer tapıb. Gördüm, bir elə ağlayır ki, elə bir müsibət üz verib ona. Ağlaya-ağlaya nə deyir? Deyir, Allahümme, lə təkilni ilə nəfsi tərfətə eynin əbədə. İlahi, məni bir göz qırpım öz başıma qoyma. Və bəndəliyin nəhayətidir.
bu əzəməti var ya Peyğəmbərin, bu anlarda, o dəqiqələrindən əxs eləyib o əzəməti, o böyüklüyü, o izzəti. Allah tərifləyəndə birini Quranda deyir, ni'məl əbd, nə gözəl bəndədir. Ni'məl əbd, deyir, nə gözəl bəndədir, kifayətdir bu Allah dostları üçün, ən gözəl tərifdir. İmam Hüseyn əleyhissalamın axırdakı münacatı nə idi? Hüseyni Hüseyn eləyən Allaha bəndəliyidir. Şəhid cənazələrinin əhatəsində, əzizlərinin cansız bədəninin əhatəsində, yaralı bədən içində, yaralıların içində olan bədənlə, dili güclə tərpənirdir. İlahi, rizəm bi qəzaik və təslim mənli əmrik. İlahi, səndən gələnlərə razıyam, əmr və təsliməm. Səbrən ələ bəlaik, bəlalar və səbr eləyirəm. La məbudə sivak, səndən başqa məbudum yoxdur. Ya qiyasəl müstəqisin, ey pənah olmayanların pənahı. Bu cümlələrin tərcüməsi bir cümlə, yəni mən sənin bəndönəm. Mən sənin bəndönəm. Hər şey sənindir. İmam Hüseyn eləyən budur. Qarşıda ubudiyyət ayı gəlir Ramazan ayı. Ramazan ayının hazırlıq mərhələsinə daxil oluruq. Ramazan ayı Allaha itayətin zirvəsidir. Ramazan ayında insan Allaha oxşamağa başlayır. Necə? Allah ki, ehtiyacsızdır. İstəyir səni bir neçə saat yeməkdən də ehtiyacsız olasan. Ehtiyacsızlıqda onu oxşayasan. Allaha ən çox insanın oxşadığı, Allaha oxşamaq qorxulu söz deyil, qorxulu söz deyil, təxəlləqu bi əxlaqillah, Allah əxlaqı ilə əxlaqlanın deyir hədislər.